Azərbaycana qarşı radikal çıxışlar edən separatçı təşkilat rəhbəri, Talış Milli Hərəkatı adlanan qondarma qurumun sədri Fəxrəddin Abbaszadə Moskva vilayətinin Luybertsi rayonunda həbs olunub. Modernas xəbər verir ki, o Azərbaycan hüquq-mühafizə orqanlarının rəsmi sorğusu əsasında federal axtarışa verilib və sentyabrın 6-cında saxlanılıb. Sentyabrın 7-cində isə Moskva vilayəti Luberec rayon məhkəməsinin hakimi Jurablevun hökmü ilə Azərbaycanın ekstradisiya olunması üçün bir aylıq müddətə barəsində həbs qəti imkan tədbiri seçilib. Fəxrəddin Abbaszadə haqqında 2018-ci il iyulun 2-sində Sabahlı rayon məhkəməsinin qərarı ilə cinayət işi açılıb, onun həbsinə qərar verilib. Fəxrəddin Abbaszadə Azərbaycana düşmən kəsilən separatçı, bir zamanlar ölkəmizi bölməyə və talışmağın respublikası yaratmağa çalışmış Ələkrəm Hümbətov tərəfindən 1993-cü ildə Qondarma Qurumun parlamentin spikeri təyin olmuşdu. Xəyanətin qarşısı alındıqdan sonra qaçıb Rusiyaya sığınan Fəxrəddin Abbaszadə uzun müddətdir xaricdən Azərbaycan dövlətçiliyi əleyhinə mütəmadi təxribat xarakterli kəskin çıxışlar edirdi. O, ermənilərə məxsus mətbuat orqanlarında da Azərbaycana qarşı separatçı çıxışlar sərgiləyib. Fəxrəddin Abbaszadənin Ermənistan xüsusi xidmət orqanları ilə sıx əlaqədə olduğu bildirilir. Dəfələrlə Yerevanda separatçı tədbirlərə qatılan Fəxrəddin Abbaszadə Azərbaycanı, hakimiyyəti, müxalifəti, siyasi partiyaları, medianı ən müxtəlif cinayətlər, repressiyalar, təqiblərdə suçlayıb.